Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi Novruz Bayramı ilə əlaqədar gücləndirilmiş iş rejiminə keçib. Daxili İşlər Nazirliyinin rəhbərliyinin göstərişinə əsasən, daxili işlər orqanlarının, o cümlədən Dövlət Yol Polisinin bütün şəxsi heyəti martın 20-sindən 27-sinədək gücləndirilmiş iş rejimində xidmət aparacaq. Bu müddət ərzində küçə və yollarda hərəkət iştirakçılarının təhlükəsizliyinin, onların rahat və fasiləsiz hərəkətin təmin olunması üçün yol polisi təkcə şəhər və rayonlar arası yollarda deyil, bütün yerli əhəmiyyətli yollarda da nəzarəti gücləndirəcək. Qəzaların qarşısının alınması üçün Baş Dövlət Yol Polisi İdarəsi bütün hərəkət iştirakçılarını küçə və yollarda son dərəcə diqqətli olmağa, yol hərəkəti qaydalarına ciddi riayət etməyə dəvət edir.